gedin də aşağı. Cəmatiyyət Allah sizlərdən razı olsun. Elan verdiyimiz kimi sabah yox, birisi gün qardaşımızın üçü olacaq. Saat 3 tamamda elə burada olacaq məclis inşallah. Hamı bura dəvətlidir, saat 3 tamamda. Və bir də oktyabr ayının 7-sində də mərhum qardaşımızın 40-ı olacaq. İnşallah o günə kimi bu xəstəlik, bu hər nədir, koronavirus bir qaladır. Dəf olsun, təzliyicə həyatı inşallah məclislərimiz, məclislərimiz öz xarına düşsün. Bu duaların qəbuluna, bu qaranın təzliyicə dəf olmasından ötəri, əvvəla Peyğəmbər və Ali Peyğəmbərə salavat. Allahumma salli ala Muhammed və Ali Muhammed. İnşallah dua verəcəyik, mərhumun atası, əmsi, yaxınları buradadır. Başsağlıq verəm, inşallah buraxəsə olab. Allah sizlərdən razı olsun. Allahümma sünni alə və Muhammed və alə Muhammed. Allahümma ya xaliq, Allahümma aləqələm və ya cəhilən nur və zulam və ya məqədil azud və aləqələm. Ya rəbbəli beyti və l-həqam, nirhəm aleyna bi hürmətlə səyyidinlə arabi və l-həcəm. Ulə səyyəmə mərhum ilə məhbur ilə məhbur ilə məhbur Sağ olun. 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 Sağ olun.